Salam olsun izləyən hər kəsə. Deməli, bu gün dərsliyimizin 95-ci səhifəsindəki üçbucaqlar mövzusu ilə tanış olacağıq. Mən burada bir neçə üçbucaq çəkmişəm. Gördüyümüz kimi üçbucağın 3 təpəsi, 3 tərəfi, 3 bucağı var. Elə ona görə də adı üçbucaqdır. Təpə nöqtələri gördüyümüz kimi bunlardır. İşarə eləsəm A, B, C. Və bunu belə göstərirlər. Qarşısında bir kiçik üçbucaq çəkirlər. Bu üçbucağın adı olur A, B, C üçbucağı. Başqa cür də yaza bilərik. Üçbucaq B, C adı yaza bilərik. Yaxud üçbucaq C, B adı yaza bilərik. Yəni C, A, B də yaza bilərik. C, A, B də yaza bilərik. Yəni 6 formada bunu yazmaq mümkündür. Gördüyümüz kimi bu üçbucaq bərabər yanlı üçbucaqdır. Mənim çəkdiyim, yuxarıdakına baxmıram, mən dərsdəkini saxlayıram orada. Bərabər yan nə deməkdir? Yəni yan tərəflər bir-birinə bərabərdir. Bunu belə yazırlar. A, B bərabərdir B, C-yə. Yan tərəflər bərabərdirsə, bu üçbucağın bu bucaqları da bir-birinə bərabər olur. A bucağı, bucaq A bərabərdir bucaq C-yə. Bu üçbucaq isə, məsələn, bunu işarə eləyə bilərik D, F, K ilə. Bu üçbucağın adını müxtəlif cür yaza bilərik. Bir dənəsini yazıram. D, F, K üçbucağı. Bu üçbucaq bərabər tərəflidir. Tərəf, bax, budur. Bilirik ki, bunlardır. Bu tərəf, bu tərəfə, bu da bu tərəfə bərabərdir. Bunun bərabərliyini necə yazırıq? D, F bərabərdir. F, K bərabərdir. K, D-yə. Bu üçbucağın, ümumiyyətlə üçbucağın daxili bucaqlarının cəmi, daxili bucaqlar bunlardır. Bu bucaq, bu bucaq və bu bucaq. Bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Bu üçbucaq da bərabər tərəfli olduğuna görə, elə bucaqlar da bir-birinə bərabərdir. Onda bir bucağın dərəcə ölçüsü 60 dərəcəyə bərabərdir. Bu isə müxtəlif tərəfli üçbucaqdır. Yəni işarə eləsək K, məsəl üçün L və M-lə K, L, M üçbucağı müxtərif tərəflidir. Yəni bu da müəyyən uzunluğa malikdir, bu tərəf də müəyyən uzunluğa malikdir, bu tərəf də müəyyən uzunluğa malikdir. İndi keçək tapşırıqlarımıza. Deyir ki, üçbucaqların adlarını və tərəflərinə görə növünü yazın. Gördüyümüz kimi, bax, orta nöqtədən sol və sağ tərəfdə eyni məsafədir. Deməli, bu üçbucaq, birinci üçbucağımız. Üçbucaq B, A, C, başqa cür də yaza bilərik adını. Burada B, A bərabərdir, A, C-yə. Yəni, bərabər yanlı üçbucaqdır. Bu üçbucağımız üçbucaq F, L, H üçbucağı. Gördüyümüz kimi düz bucaqlı üçbucaqdır. Bucaqlarından biri düz bucaq olduğuna görə buna düz bucaqlı üçbucaq deyirik. Bu üçbucaq, gördüyümüz üçbucaq L, M, N üçbucağı isə bərabər tərəflidir. Yuxarıda dedik ki, yazmaq olar bərabərliyi. L, M bərabər, M, N bərabər, N, L yaza bilərik. Bu üçbucaq isə müxtəlif tərəfli üçbucaqdır. T, S, L üçbucağı. T, S, R üçbucağı. Burada R bucağı gördüyümüz kimi kör bucaqdır. 90 dərəcədən böyükdür. Bu üçbucaq isə K, M, L. Bu deyəsən həm bərabər yanlı, həm də düz bucaqlı üçbucaqdır. İndi yoxlayım onu. Bəli, düşündüyüm kimidir. K, üçbucaq, K, M, L üçbucağı. Həm M bucağı burada bərabərdir 90 dərəcəyə. Həm də K, M bərabərdir, M, L. Həm bərabər yanlı, həm də düz bucaqlı üçbucaqdır. Bu üçbucaq isə bərabər tərəfli oxşuyur bu da. D, H, F üçbucağıdır. Deməli, necə yazırıq? Üçbucaq D, H, F üçbucağı. Bərabər tərəfli üçbucağı oxşuyur. Burada da bərabər tərəfli var idi. Nöqtələr tam üstündən getmişdi. Burada biraz içərdən gedibdi. Bərabər tərəfli qoy ölçün baxım. Bəli, bu üçbucağımızda D, H, F üçbucağımızda bərabər tərəfli üçbucaqdır. Gəlirik bura. Qeyd olunmuş bucaqların ölçüsünü əvvəlcə təxmin edin, sonra isə ölçün. Deməli, təxmin etmək nə deməkdir? Deyirsən, təxminən bu bucaq neçə dərəcədir? Əvvəlcə görürsən ki, bu bucaq kör bucaqdır. Yəni, 90 dərəcədən böyükdür. Belə qoysam əgər, mənə elə gəlir ki, onun ölçüsü təxminən
100 dərəcədir. Dəqiq bilmirəm. Siz ölçəndə görərsiniz. Bu mənim təxminim idi. İndi bu bıçaq 90 dərəcədir. Bunu təxmin etmək sıra həmin dəqiqədə görsənir. Beləcə də ölçə bilərik. Baxın, tərəflər üst-üstə düşdü. Bu 90 dərəcədir. Hər ikisi görsənirmi? Bəli, görsənir. Hər ikisi 90 dərəcədir. Bu bıçaq isə mənə elə gəlir ki, bu bıçaq, bu bərabər yanlı üst bıçaqdır. Bu bıçaq da bu bıçağa bərabərdir. Bura biraz kiçikdir. Deməli, bu bıçaq haradasa 70 dərəcədir. Bu mənim təxminim idi. Amma siz özünüz transporterinə ölçəndə daha aydın görəcəksiniz. Burada isə deyir ki, A, B, C üst bıçağı da, D, Y, B üst bıçağı da, K, L, M üst bıçağı da bərabər tərəfli üst bıçaqlardır. Bunların deyil bıçaqlarını ölçün və fikirlərinizi yazın. Siz ölçəndə görəcəksiniz ki, bu da bütün bıçaqlar hamısı bir-birinə bərabərdir və bunun dərəcə ölçüsü 60 dərəcədir. Deməli, nəticə çıxaracaq ki, bərabər tərəfli üst bıçağın bütün bıçaqları bərabərdir və hər biri 60 dərəcəyə bərabərdir. Burada isə deyir ki, tərəflərindən biri 3 santı. Və 5 santı olan iki müxtəlif üst bıçaq çəkin. Üst bıçaqlardan üçüncü tərəfini ölçün. Kərəm deyir ki, bu şərtə uyğun çoxlu sayda üst bıçaq çəkmək olar. Siz bu fikirlə razısınızmı? Deməli, baxın, mən belə üst bıçaqları çəkdim. Bu 3 santı, bu 5 santı, oldu 7 santı. Bu 3 santı, bu 5 santı, bu oldu 7 santı, 5 milli. Bu 3 santı, bu 5 santı, oldu 3 santı, bərabər yanlı üst bıçaq alındı. İndi bu 3 santıdır, bu 5 santıdır. Burada alındı 4 santimetr. Deməli, Kərəm deyir ki, bu şərtə uyğun çoxlu sayda üst bıçaq çəkmək olar. Bəli, çəkmək olar. Amma bunun bir şərti də var, bilirsinizmi? Yeri gəlmişkən demək olar, uşaqlarımıza başa sala bilərik bunu. Tutaq ki, indi təxmini olaraq yazıram. Əgər bu 3-dürsə, 3 santimetr, bu da 5 santimetrdirsə, bunu da A ilə işarə etsək, A hansı qiymətləri ala bilər? A-nın ala biləcəyi qiymətlər 3-dən 5-in cəmindən kiçik, 5-dən 3-ün fərqindən böyük olmalıdır. Deməli, A böyük ola bilər. 5 minus 3 neçə eləyir? 2-dən və kiçik ola bilər. 3-dən 5-in cəmi neçə eləyir? 8-dən. Deməli, A bu qiymətlər alacaq. Biz çəkəndə də gördük. Baxın, 4 alıbdır mı? Bu aralığa yerləşir. Burada neçə almışdıq? 7,5 almışdıq mı? Baxın, 8-dən kiçikdir, bu aralığa yerləşir. 7 almışdıq mı? Bu aralığa yerləşir. Özümüz də çəkməklə şahid ola bilərik ki, A bu aralıqda qiymət alacaqdır və çəkə bilərik çoxlu sayda üç bıçaq. Burada da deyir ki, müxtəlif üç bıçaqlar çəkin. Elə bilin ki, çəkmişik. Bax, bu üç bıçaqları da götürə bilərik. Bıçaqlarını deyir ölçün və cəmini hesablayın. Çox gözəl tapşırıqdır. Bunu da ölçün, ölçün. Cəmini hesablayın. Siz bütün hallarda hesablayanda görəcəksiniz ki, bu üç bıçaqların, bıçaqlarının cəmi 180 dərəcəyə bərabər olur.